bu qocalıq. Əvvəlki tülkü harda, indiki tülkü harda? Nə ov keçir əlimə, nə ət dəyir dilimə. Qarnım zümzümə eləyir, amma gücüm yoxdur şikar ardınca qaçmağa. Belə getsə, ömrümün sonu diyet ilə keçəcək. Bir çarə tapmalıyam, yoxsa aclıqdan ölərəm. Tapdım. Köhnə hilələrim işə yaramırsa, yenilərini sınaqdan keçirməliyəm. Ah dünya, ah ahirət. Nə qədər günahkaram mən. Bu göz yaşlarım günahlarımı yuyar bəlkə. Həccə gedirəm, tövbə edirəm. Bu kimdi belə? Bu tülkü deyil ki. Bu necə dəyişib belə? Ey baba tülkü, sənə nə olub? Neçin belə dəyişmisən? Yoxsa sənə bir bəla üz verib? Ah əziz xoruzcan, gözləri mərcan xoruz. Qocalmışam, düşmüşəm. Sizi çox incitmişəm, çox zülm etmişəm. İndi üzüm qaradır, qəlbim yaralıdır. Qan tökmüş bu dişlərim, haqq haram qanmadım. Amma indi tövbə etmişəm. Həccə gedirəm ki, günahlarım bağışlansın. Ah baba tülkü, sənə bu canım qurban. Sən haqq yolunu bulmusan, mömin olmusan. Ağlama, ürəyimi dağlama. Amma sən qocasan, yollar uzaq. İcazə ver, mən də səninlə gəlim. Yolda qulluğunu edərəm, hər işinə gedərəm. Sağ ol, məstan xoruzum, sevimli quzum. Yollar uzundur, gəl düş arxama. Hər gün namaz zamanı sən azan verərsən. Sağ ol tülkü baba, çox sağ ol. Bu Tülkü Baba değil mi? Axı Ne o olub bizə onun zülm dəyişib edən bax. tülküydü. Mömin olub. Ey lovğa tülkü, quyruğu darğa tülkü. Yoxdur səndə mərhəmət, bizə verirsən zillət. Gizli-gizli gecələr gəlib bizi oğurlayırdın. Hinlərə şivən salırdın. Halaldırmı bizim qanımız? Düzdür, can toyuqlar. Mənim günahlarım çoxdur. Bu dişlərim daşa dəysin. Qocalmışam, düşmüşəm, peşmanam hər şeydən. İndi həccə gedirəm, tövbə etmişəm. Ay lələ, qurban bu şirin dilə. Xasiyyətin dəyişib. Nə gözəl işdi bu iş. Bizi də apar özünlə tülkü baba. Nə olar? Gəlin, gəlin balalarım. Uçub gəlin arxamca. Balalarım, uçub gəlin arxamca. Nə qədər vaxt gözləyə bilərəm ki, fürsət qaçmaz. Ay canım xoruzlar, gözəl toyuqlar, namaz vaxtıdır. Gəlin burada dəstəmaz alaq və namaz qılaq.
Tez durun, namaz üçün səhv qurun. Piş namaz kim olsun? Əlbəttə, xoruz. Yox, olmaz. Bizim cinsə yaraşmaz. Pişnamazlıq sənin şəninə layiqdir tülkü baba. Sən qoca möminsən. Məndən çəkinər. Mən çox bədəmələm. Öldürmək olmuş işi. Qanlar tökmüş bu dişlərim. Mənim kimi yaramaz ola bilərmi heç pişnamaz? Mən keçirəm ən sona. Peşmanam işimdən. Bezaram keçmişimdən. Yaradandan yalvarıram, günahlarımı bağışlasın. Siz namazı başlayın, məni bir ölü sayın. Məndən bu qədər idi, daha dözə bilmirəm. On günə bəs edər axmaq quşlar. Mənim kimi bir tülkü həccə gedərmi heç?